Hər vaxtınız xeyir. Dəstək olduqda hər problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Hələlik isə əməkdaşlarımızın hazırladığı reportajların qısa anonslarına nəzər salaq. Vətən müharibəsi qazisi nədən narazıdır? Sovetski sakinləri yenə də etiraz edir. Bakının Sovetski kimi tanınan məhəlləsinin sakinləri yenə də narazılıq edirlər. Uzun müddətdir söküntü prosesinin davam etdiyi məhəllənin ənənəvi kompensasiya problemini əməkdaşımız bölüşüb. Paytaxtın Yasamal rayonunda yerləşən Sovetski məhəlləsi tarixə qovuşsa da, keçmiş sakinlərinin şikayətləri hələ də aktualdır. Bu dəfə 2014-2017-ci illərdə evləri sökülən bir qrup sakin Nazirlər Kabineti qarşısında toplaşmışdı. Problem olaraq deyilən əraziyə gedib vətəndaşların şikayətlərinin nədən ibarət olduğunu dinlədik. Toplaşanların əksəriyyətinin problemi birdir, evlərinə görə aldıqları ödənişlərin düzgün hesablanmaması. Onlar hesab edir ki, daha sonraki mərhələlərdə məhəllədən köçürülənlərə böyük məbləğdə ödəniş edilib. Kvadratımızı 1500 əvəzinə 900-dən almışıq, 800-dən almışıq, 700-dən almışıq, 300-dən almışıq, 200-dən də almışıq, saymayıblar da. Eləcə ev ala bilmirik, bayırda qalmışıq. 7 nəfərdə 29 kvadratda evdə yaşayıram. Gəlib baxa bilər. Biz heç kimin nə haqqına girmirik, nə də haqqını istəmirik. Biz öz haqqımızı tələb edirik. Bizim evlər Sovetskinin evləri, Sovetskidə yaşayan bu cəmaət, bu millət. Hamı bilir ki, 1 metr 80 sant kvadrat eyni var idi divarlarının. Taxçalarımız var idi evin içində. O taxçalarımızı belə çəkmədilər, kvadrata salmadılar. Ona görə də biz bu dəqiqə pis vəziyyətdəyik. Sakinlərin həm də qeydiyyat problemi var. Belə ki, köçürülənlərin əksəriyyəti qeydiyyatsızdır. Sovetski hamı qeydiyyatda idi. İraq olsun, birini maşın vuranda, biri itəndə gəlib evdən tapa bilirdilər. İndi burada sorğu aparsanız bəlkə 100-10% qeydiyyatdadır. Hamı qeydiyyatsızdır. Əsas budur. İnsanlar qeydiyyata düşməlidir. Uşaq, oğlum evləndi. Uşağını hara salsın, kimin üstünə salsın, kimin evinə salsın? Toplanışın sonunda sakinlərdən bir nəfər Nazirlər Kabinetinə ünvanlamış məktubun cavabını öyrənmək üçün içəri daxil olub və ona məktublarının 15 iş günü ərzində cavablandırılacağı bildirilib. Biz də öz növbəmizdə bu məsələyə aydınlıq gətirməsi üçün Yasamal rayon icra hakimiyyətinə üst tutduq. Qurumun hüquq şöbəsinin müdiri Ramin İsrafilov bildirdi ki, Sovetski sakinlərinin köçürülməsi qanuna uyğun şəkildə icra edilib. Hər hansı bir şəxsin evinin altı satdığı zamanı evin konkret qiyməti bəlli olur, könüllü razılıq əsasında altı satır. Lakin dövlət ehtiyacları üçün satmalıma bəsə, bütün sahələr, dediyim kimi, hətta həyətində olan ayrıca pilləkənə qədər qiymətləndirilir. Və bugünə kimi altı satqı olan bütün yaşayış sahələrinin hər birinin qiymətləndirmə protokolu bizdə bu saxlanılır. Hər bir ünvanın ölçülüb, bütün sahələr üzrə qiymətlər ölçülüb, razılaşdırılıb və vətəndaş ilkin olaraq daşınmaz əmlakın alınması qrupuna tərəfindən iclasa dəvət olunub və o iclasda ona ətraflı izah olunub, o ilkin razılaşma protokolunu imzalayır. İlkin razılaşma protokolunu imzalayandan sonra o gedir notariat kontoruna. Bütün aldı-satqı əməliyyatları notariat kontorunda həyata keçirilir. Notariat kontorunda həyata keçirildikdən sonra pul köçürülüb banka, vətəndaş gedib bankdan müqavilədə, aldı-satqı müqaviləsində nə qədər ki olub məbləğ yazılıb, hamısını bankdan götürür. Hətta notariat kontorunda müqavilə imzalayan zaman belə vətəndaşın öhdəliyi götürür. Orada ayrıca bir ərizə də vətəndaş verir ki, mən öz mülkiyyətimdə olan plan ünvanda yerləşən daşınmaz əmlakımı Yasamal rayon icra hakimiyyətinə satıram. Bu ünvanla bağlı indi və gələcəkdə heç bir iradım olmayacaq. Bununla bağlı heç bir, bir gələcəkdə tələbim olmayacaqdır. Qeyd edilir ki, qiymət fərqi olmuyor. Sadəcə 2018-2019-cu illərdə, yəni köçürülən sakinlərə Bakı şəhərindəki mənzil bazarında olan qiymət artımını, 10% qiymət artımı nəzərə alaraq, deməli 2020-ci ilin də onlara əlavə maddi yardım verildi. Bizdə də olan məlumata görə bu etiraz edən şəxslərə müəyyən insanlar ki var, onlar nəsə rəhbərlik edirlər, müxtəlif vədlər verərək, müxtəlif onlara
söz vererek ve bu insanları böyle etiraz etmeye, böyle öz narazılık bildirmeye təhriş edirlər. Şöbə müdürü onu da qeyd etdi ki, hazırda 13 ünvanla bağlı problem var ki, onların məsələsi də məhkəmələrdə həll olunmaq üzrədir. Verilişimizə şikayet məktubu ilə müraciət edən Sərvər Fərzəliyev iddia edir ki, ermənilərin atdığı raketlər nəticəsində evləri qəzalı vəziyyətə düşüb. İkinci Qarabağ müharibəsinin iştirakçısının məsələsini əməkdaşımız araşdırıb. Vətən müharibəsi günlərində ermənilərin dinc əhaliyə atdığı raketlər nəticəsində evləri qəzalı vəziyyətə düşən şəxslərdən biri də Ağcabədi rayon Qaraxanlı kənd sakini Fərzəliyev Sərvər Əkbəroğludur. Müharibəyə könüllü qatılan Sərvər Xocavənd istiqamətində gedən döyüşlərdə ağır yaralanaraq 2 dəfə cərrahi əməliyyatı keçirib. 2 övlad atası olan Sərvər qəzalı evdə yaşamağın təhlükəli olduğunu deyir. Gördüyünüz kimi də evin üstünün alacada şifrləri para-paradır. Ev yüzü dağılı vəziyyətdə yararsız vəziyyətdədir. Ev müşələri gördüyünüz kimi hamısı qırıq-qırıq olmuşdu. Cimin də bu qarağa görə, soyuğa görə öz cimin xəzinəni gətirdim, bunları düzəltdim. Evim də bərbat vəziyyətini siz baxırsınız. Evimin üstündə 42 dənə şifrim param-param olub. Yağan yağışlar, qarlar evimin içinə axır. Qablar düzmüşük. Ailə bildirir ki, müharibə bitəndən sonra dövlət komissiyası evə baxış keçirib, qeydlər götürüb. Lakin daha sonra nə komissiyadan, nə də ödənilməli olan təzminatdan heç bir xəbər çıxmayıb. Döyüşdən sonra komissiya ayrılmışdı. Bu ev dəymiş ziyanları aradan qaldırması üçün. Mən özüm həmən vaxtı əməliyyat olmuşdum. Banasiyada yatırdım, xəstəxanada yatırdım, papalında. Bu həmən vaxtı biz gəlib komissiya baxan vaxtı evə dəymiş ziyanı yazmışdılar, hər bir şey komissiya getmişdi. Onunla bağlı heç bir şey köməli göstərilmədi. Gəldilər, çəkiliş apardılar, evlərə baxış keçirdilər, mənim evimə baxış keçirdilər, addımladılar evin enim boyun, şifirləri çəkdilər, uçab dağılan yerləri çəkdilər, qəlpə dəyən yeri çəkdilər, vəsiqəmizi daldılar. Kim sizə yardım göstərəcək. İndi bugünkü gündə bizə bir dənə qurumdan bir dənə yardım verilmir. Biz qalmışıq bu vəziyyətdə. Xahiş edirəm, dövlət qurumlarına bizə köməklik göstərilsin. Əməkdaşımız sözü gedən məsələ ilə bağlı Ağcabədi rayonu İcra Hakimiyyəti Başçısı Aparatının Memarlıq və Tikinti Şöbəsinin müdirinin mövqeyini öyrənib. Vətəndaşın şikayət əsasında bildirmək istəyirəm ki, Qaraxanlı kənd sakini Fərzəliyev Sərvər Əkbəroğlu həmən yaşadığı mənzil anasının Fərzəliyeva Büşə Şəkil qızının adınadır. Bircə yaşayırlar. Həmən fərdi yaşayış evinə baxış keçirilmiş, akt tərtib olunmuş və həmin akta da qeyd olunmuşdur ki, vətəndaşın fərdi yaşayış evinə mərmi düşməsi nəticəsində ziyan dəyməmişdir. Bununla bağlı vətəndaşa dəfələrlə izahat verilmiş, mən özüm də orada iştirak etmişəm. Buna baxmayaraq düzdür. İndi rayon ərazisində bizim kətlərdə vətəndaşlar eləsi olan vətən müharibəsi zamanı öz evlərində və yaxud da hərbi hissələrdə olan vətəndaşlarımız olub. Bu vətəndaşlar vaxtında müraciət etmədiklərinə görə bu evlərə baxış keçirilməmişdir. Bununla bağlı rayon icra hakimiyyəti tərəfindən Nazirlər Kabinetinə məktub ünvanlanmış. Əgər işçi qrupu yenidən fəaliyyət göstərərsə, o evlərə baxış keçiriləcəkdir. Səfər Səfərovun danışığından belə məlum oldu ki, evdəki çatlar heç də mərmi düşməsinin nəticəsi deyil. Sərvər Fərzəliyev komissiyanın rəyindən narazıdırsa, yenidən bununla bağlı müvafiq quruma müraciət edə bilər. Orta məktəblərin buraxılış imtahanları, eləcə də ali və orta ixtisas məktəblərinə qəbul imtahanları, həmçinin dövlət qulluğuna imtahanlar pandemiya şəraitinin tələblərinə uyğun şəkildə həyata keçirilməkdədir. Verilişimizin bugünkü qonağı Dövlət İmtahan Mərkəzinin mətbuatla iş sektorunun müdiri Xanlar Xanlarzadə ilə məhz qurumun fəaliyyəti haqqında danışacaq. Xoş gördük, Xanlar bəy. Hər vaxtınız xeyir olsun. Salamlayıram sizi və tamaşaçıları. Çox sağ olun ki, dəvətimizi qəbul edib gəldiniz. İmtahanlar keçirilməkdədir və keçirilib də. Pandemiya şəraitinə uyğun olaraq profilaktik tədbirlər nədən ibarət idi? Dövlət İmtahan Mərkəzi bilirsiniz ki, kütləvi imtahanlar təşkil eləyir. Bu imtahanlarda ümumiyyətlə baxanda imtahanın kütləviliyinə 20 min, 30 min, 40 min bəzən elə olur ki, bir gündə imtahan verirlər, imtahan iştirakçıları. Əgər biz onların valideynlərini, ümumiyyətlə bu prosesə qoşulan digər şəxsləri də nəzərə alsaq, doğrudan da nəticədə kütləvi bir tədbir ortaya çıxır. Bilirsiniz ki, bu kütləvi tədbir olduğuna görə burada yoluxma halı ola bilər, eyni zamanda o kütləvi toplaşma ola bilər. Bax, biz bu
deməli bunların qarşısını almaq üçün müəyyən əvvəlcədən profilaktik tədbirlər həyata keçirdik. İlk növbədə imtahan mərkəzlərinin sayı artırıldı. Demək olar ki, əvvəlki ilə biz müqayisə eləsək, iki dəfə artıq bizim imtahan mərkəzlərimiz yaradıldı. Bu, onunla əlaqədar idi ki, əvvəl bir məktəbdə, bir imtahan binasında deyək ki, 500 nəfər, 600 nəfər imtahan verirdisə, biz onların sayını kəskin azaltdıq, haradasa bir məktəbdə 200-250 nəfər imtahan verirdi ki, burada onlar kütləvi toplaşmasınlar, yəni imtahana kütləvi şəkildə gəlməsinlər. Yəni biz o sıxlıq olmasın deyə, onları müxtəlif vaxtlarda imtahana dəvət edirik. Və hər kəs öz vaxtında gəlməlidir. Əlbəttə ki, hər kəs öz vaxtında gəlməlidir ki, o buraxılış rejimi normal qaydada təşkil olunsun. Əvvəl belə idi ki, bir part arxasında yan-yana iki nəfər otururdu. Amma indi həmin o məsafənin qorunması üçün biz deməli bir part arxasında yalnız bir abituriyent və yaxud da ki şagird əyləşirdi. İmtahan binasına daxil olanda o məsafədən ölçə bilən termometrlər var. Həmin o termometrlər vasitəsilə ölçülürdü hər bir iştirakçının bədən temperaturu ki 37 dərəcə və daha yuxarı olduqda həmin iştirakçı imtahana buraxılmırdı. Nəticədə də abituriyentlər bu imtahanları normal bir şəkildə verdilər, yaxşı bir şəkildə bu imtahanların nəticələrini biz qiymətləndirə bilərik. Bizə müxtəlif şikayətlər olub və bunların sırasında imtahanların nəticələri ilə bağlı şikayətlənənlər də var. Məsələn, istər magistratura imtahan verənlər, istər doktorantura imtahan verənlər. Tədris ənənəvi formada olmadığı üçün biz də onu nəzərə almışdıq ki, gərək bizim təqdim elədiyimiz suallar elə formada olsun ki, imtahan iştirakçılarının biliklərinə adekvat olsun. Yəni, onlar onu cavablandıra bilsinlər. İndi bu doktorantura və magistratura imtahanları ilə bağlı, mən onu deyə bilərəm ki, bu artıq yeni imtahanlardır. Fevral ayının ortalarında doktoranturaya qəbul imtahanı keçirilmişdi. Bu, xarici dil imtahanıdır. Doktoranturaya qəbul bilirsiniz, xarici dil, fəlsəfə və ixtisas fənnindən imtahan verirlər. Ötən ildə Dövlət İmtahan Mərkəzində bu imtahanın keçirilməsi həvalə olunmuşdu. Onun xarici dili imtahanı mərkəz tərəfindən təşkil olunur və bu ildə bu imtahanlar keçildi. Baxmaq, mən sizə doktorantura imtahanları ilə bağlı konkret statistik göstəriciləri də... Yəni, keçən ildə bu ildə fərqi var mı? Yüksəltmişsinizmi qəbul ballarını yoxsa? Yox, yox. Yəni, elə burada, bir şey müşahidə olunur. Müsabiqə şərtləri eynidir. Burada tələb olunurdu ki, siz əgər, deməli, 25 və daha yuxarı bal toplayırsınızsa, ümumi maksimal bal 50 baldır. 25 və daha yuxarı bal toplayırsa, bu deməkdir ki, siz fəlsəfə imtahanına buraxılırsınız. Bax, bu illəri keçirilən imtahanda doktorantura qəbul imtahanından söhbət gedir. 1244 nəfər iştirak eləmişdi. Bunun da 637-si, deməli, 51,2% eləyir. Məqbul qiymət alıbdır. Tən yarısı təxmin edilir. Bəli, tən yarısı məqbul qiymət alıbdır və fəlsəfə imtahanına buraxılıbdır. Bunlar yəni artıq fəlsəfə imtahanına indi hazırlaşırlar. Bu keçid balı necə müəyyən olunur? Tək Dövlət İmtahan Mərkəzi bunu müəyyən eləmir. Təhsil Nazirliyi ilə eyni zamanda Azərbaycan Respublikası Milli Elmlər Akademiyası ilə sənədlər hara təqdim olunur o tərəfdən? Bəli, onlar bu üç qurum tərəfindən bax bu ballar müəyyən olunur. Və elan olunur ki, bu deməli keçid balı burada bu qədərdir. Gələn indi magistraturaya qəbul imtahanında. Magistraturaya qəbul imtahanında burada bilirsiniz ki, bakalavrların xarici dil, informatika və məntiqi təfəkkürün yoxlanılması ilə əlaqədar ümumilikdə bilikləri yoxlanılır, 100 test tapşırıq onlara təqdim olunur. Bu 50 məntiq sualıdır, 25 informatika, 25 isə xarici dil fənni üzrə təqdim olunur. Ayın 28-də bu imtahan keçirilmişdi. Üstündən hardasa 2 gün sonra, martın 2-sində biz bu imtahanların nəticələrini elan eləmişik. Hər kəs girib öz nəticələri ilə tanış ola bilər. Mən deyərdim ki, bakalavrlar, ümumiyyətlə, sosial şəbəkələri təbii biz də izləyirik, biz də baxırıq. Onların bakalavrların bizə də müraciətləri olur. İmtahanın çətinliyi ilə bağlı müraciət edirlər ki, bu il keçirilən imtahan daha çətin olubdur. Biz təbii bütün müraciətləri araşdırıq. Eyni zamanda bütün imtahanlarımızın nəticələrinin statistik təhlilini aparırıq. Və bunu həmişə də ictimaiyyətə təqdim edirik. Elə bu günləri biz yerləşdirmişik Dövlət İmtahan Mərkəzinin saytına da ki, real nəticələr necədir, real göstəricilər necədir. Bir var kiminsə tutaq ki,
yaxını imtihan barədə öz təsiratını bölüşür və yaxud sosial şəbəkələrdə kimsə öz təsiratını bölüşür. Amma bir də var bütün imtihan iştirakçılarının nəticələri, kütləvi. Bəli, bu magistratura qəbul imtahanlarında 19.885 nəfər iştirak edibdir. Yəni ona görə də fərdi kimsə bölüşürsə bu biraz qeyri-obyektiv olur. Bəli, bəli. Və imtihan haqqında bu yanlış təəssürat yaradır. Bax mən sizə faktiki deyim, yəni rəsmi rəqəmləri sizə deyə bilərəm ki, bu illəri imtihanda deməli 19.885 bakalavr iştirak edibdir və imtihanlarda bu imtihanda iştirak edənlərin yarısının topladığı bal 47 baldan yüksək olubdur. Bu median göstəricisi var. 47 tam %57-dir. Bu o deməkdir ki, bundan imtihan iştirakçılarının yarısı yuxarı bal toplayıbdır. Yarısı isə yəni qənaət bəxşdir nəticələr. Bəli, bəli, nəticələr qənaət bəxşdir. Ötən ildə bax bu nəticələri ilə yaxın idi. Ötən illəri median göstəricisi 48 bala yaxın idi. Həşəng yəni, demək olar ki, heç hazırlaşmağa bəlkə də imkanları olmayıbdı, çünki pandemiya dövrünə təsadüf edib, amma yox, deyirsiniz, bunlar, nəticələr yaxşıdır. Nəticələr eynidir. Hətta bax, əgər biz konkret olaraq baxsaq, yüksək bal toplayanların sayına bu il və bundan əvvəlki ildə keçirilən imtihanları müqayisə eləsək, bu da 91 və daha yuxarı bal toplayanlar bu illəri 17 nəfərdir. Ötən illəri amma 15 nəfər idi. 81 və daha yuxarı bal toplayanlar bu illəri 257 nəfər idi. Ötən il 252 nəfər idi. 71 və daha yuxarı bal toplayanlar 1334 nəfərdir bu illəri. Ötən il 1284 nəfər olubdur. Yəni, bax, bunları özdə, bu histogramı biz açıq şəkildə Dövlət İmtihan Mərkəzinin saytında da qoymuşuq ki, bütün hər kəs, istəyir bakalavr olsun, istəyir müəllim olsun və yaxud valideyn olsun, onlar girsinlər açıq şəkildə bu nəticələrlə tanış olsunlar. Və bu imtihanda, ümumiyyətlə, hər bir imtihanda, fərqi yoxdur, bu magistraturaya qəbul imtihanı olsun, digər bizim imtihanlarımız olsun, ali məktəblərə qəbul imtihanları, buraxılış imtihanları, mütləq nəzərə alınır tapşırıqların ağırlıq səviyyəsi, onların bölgüsü. Üçdə bir hissə deyək ki, burada asan tipli tapşırıqlar olur, digər hissə orta tipli çətinlikli tapşırıqlar olur və çətin tipli tapşırıqlar. Çətin tipli tapşırıqlar da bizə imkan verir ki, məntiq baxımından ola bilər. Çünki elə sosial şəbəkədə də səhv etmirəm sizə dünən və yaxud bu günlərin paylaşmışdılar ki, bakalavrlara verilən sualların sırasında bir qədər hətta olduqca anlaşılmayan suallar var. Biz hansı həmin metod əsasında ümumiyyətlə tərtib olunur suallar? Bax, bu dediyimiz şərtlər nəzərə alınır ki, həm asan tipli, həm orta çətinlikli, həm də ki, çətin tipli tapşırıqlar imtihanlarda istifadə olunsa. Bu, bütün imtihanlarımızda belədir. Elə bax, bu imtihanda da həmin o nisbət qorunub saxlanılıbdır. Tapşırıqların məzmununa gəldikdə isə, bu tapşırıqların məzmunu ekspertlər tərəfindən yoxlanılır. Həm o test tapşırığı Dövlət İmtihan Mərkəzinə təhvil verilərkən, həm imtihandan öncə, həm də imtihandan sonra. Bu tapşırıqların hamısı da elmi metodiki ekspertizadan keçibdir və tapşırıqlarda hər hansı bir qüsur aşkar olunmuyubdur və biz bunu da elan eləmişik. O dediyiniz tapşırığa gəldikdə isə həmin o tapşırıqla bağlı da açıqlama vermişik biz o tapşırığı. Çünki gördük ki, sosial şəbəkələrdə təhrif olunmuş formada təqdim olunubdur. Müəyyən bir şəkil paylaşılmışdır. Yəni, əslində elə deyil. Əslində elə deyil idi. Yəni, sualı təhrif eləmişdilər və bu sualda da sizin riyazi məntiqi bacarıqlarınız yoxlanır. Yəni, bunun əsasında sizin o qabiliyyətləriniz üzə çıxır. Bəzən deyirdilər ki, həmin o sualı tutaq ki, verilən vaxt çərçivəsində həll eləmək mümkün deyil. Bununla bağlı da yazırdılar. Ancaq onlar nəzərə alsınlar ki, 100 test tapşırığıdır və 3 saat vaxt verilir. Bu bir sualı hardasa bir təqribi bölgə aparsaq, bir dəqiqə tutaq ki, 48 saniyə, 50 saniyə. Həmin o test tapşırığı da o situasiya tipli tapşırıqdır və burada 3 onun əsasında sual var. Yəni, siz həmin o mətni oxumaqla 3 suala düzgün cavab vermiş olursunuz, yəni 3 sualı cavablandırmış olursunuz. Ona görə də bu, yəni, kifayət qədər normal hesab olunur. Mən dediyim kimi, nəticələrə baxdıqda da biz doğrudan da burada ümumi o nəticələrin istər məntiq fənni üzrə olsun, istər o digər fənni üzrə olsun, görərik ki, qənaət bəxşdir. Ayrıca mən məntiq fənni üzrə də sizə deyə bilərəm ki, orada ümumi o nəticələr necə olubdur. Bax, məntiqi təfəkkür üzrə 20, dedik ki, 50 dənə sual təqdim olunur. Burada median göstəricisi 26 baldan yüksək olubdur.
Yəni bu 26'dan %96'dır. Yəni bu deməkdir ki, o paylama yaxşı gedibdir. Yəni 50% imtahan iştirakçısı daha yuxarı bal toplayıbdır. 50% imtahan iştirakçısı 26 baldan daha aşağı bal toplayıbdır. Yəni bu 50 balda 25 onun deyək ki, tən ortasıdır. O toplanma onun ətrafında olanda, paylanma həmin o balın ətrafında olanda bu deməkdir ki, o nəticələr yaxşıdır. Çox sağ olun, Xanlar bəy. Təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyinizə görə. Əslində, mövzumuz çox genişdir, amma qarşıda digər imtahanlarımız da var və sizi yenidən bu studiyada görmək ümidi ilə sağollaşıram və uğurlar sizə də, imtahan verənlərə də. Çox sağ olun. Bugünlük sizə çatıracağımız bunlardır. Sabah yenidən şikayətləriniz əsasında hazırlanan problem verilişimiz efirdə olacaq. Sağ olun, salamat qalın.